kanalından hamısı salınmalı dostlar. Mən Ümid. Bugünkü videomda Skywars'da necə birinci olmağı, Skywars oynayacaq. Yəni necə birinci olmağı mən sizə göstərəcəyəm. Yəni adam öldürməyəcək. Daha çox adam öldürmək elə iş gün riskidir. Onu baxın belə zəif olanda öyrətməliyik. Özə sizə baxın. Elə bir baxın gedirsiniz də şopa. Baxın şopa getdik də sizin üçün. Baxın bunların heç birini almadım. Bunlar ancaq bir oyunluqdur. Ancaq baxın bunları alırsınız. Bir də bunları. Yəni ay odur, budur, onları heç almayın. Yəni dəyməz. İndi istəyən olar, istəyən olmaz. İndi mən sizə deyirəm ki, almayın. Bir oyunluqdur sadəcə. Yəni bu heç birinci maddə 80-də bunu alacağıq. İndi 2 dəqiqəmiz keçdikdən sonra indi mən gəlirəm dostlar. Dostlar, bu arada izləyici modundayım. Məsəl üçün, baxın, belə armorlu adamları heç sataşmayın. Çox güclü olurlar bu insanlar. Məsəl üçün, baxın, belə zirəhli. Bunlar polardır. Amma bunun taxta qılıncı var, bu ölə bilər. Amma bunun hər şey diamonddandır. Buna azadayda... Deməli, əsliyəl qalmış. Bunlar yaxşı oynayanlardır. Yəni, bunları belə adamlarla savaşmaq istəmişsə, sizə necə indi... Heç nəsiz atsız, sizə savaşmağı öyrədəcəyəm. Onsuz iki nəfər qalır. Burada insan var. Buna bəzi də özləri üçün team də olurlar, yəni takım olurlar. O əslində şərəfsizlikdir. Bəlkə də savaşarlar, bilmirəm. Baxın. İkisi də oradadır. Salam, qonşu. Necəsən, qonşu, canım? Gələm, gələm, bunlar. Deyəsən, savaşacaqlar. Bax, vəziyyət nə olacaq? Bunun bu qapı... Əlindəki elə dağıdıq hər şeyə, baxın, bir vuruşla götürür. Bu da savaşacaq məncə. Amma biz laf belə savaşmasınlar. Biz əsas yolumuzu öyrədik indi. Baxın, bu nətər eləyir, sındıra-sındıra qaçı çıxdıq. Bu qaçıq ev bunların, bunun canı əşyalara qaçıq. Oyun bitti dostlar, indi sırada biz varıq. Ona 40 coins verdilər. Coinslərlə baxın, sizə deyirəm, zoluna qalmayın. Alan özü üçün bir oyunluq gücləndirməyəndir. Sabahın puluna bax, 183 min. Ama bunlar neyini idilər? Yəni, bir dənə bu armor almaq üçün 20 dəfə oyun oynamalıyam da. Yəni, mən ara videolarda da oynayacaq. Mən belə siz olmayan vaxtlarım. Birazdan bizi şəbaşa alacaq, indi 10 taktikasın. Baxın, bir adı aldı. Baxın, bunlar sındırır. Bunlar o qədər savaşacaqlar ki, bizim burada olduğumuzu yaxlarından çıxacaq. Baxın. Ay Allah, bunlar qədər. Amma pis adı, pis yedir. İndi inşallah şeyə qədər tutulmalıq dostlar. Və biraz indi gözləyəyim. Dostlar, hər dəqiqədən bir sizə göstərəcəm. Bir də oyunda niyə iki nəfər var? Oyunda çox adam var idi. Hamı birdən çizdi. Nəsə, birazdan biraz gözləyə görə bizi tapacaqmı? Əyləncəli daqqalar. Dı-dı. Adamın tıqırtıları buradan gəlir, qılıncınız Allah. Ətrafı baxmaq lazım deyil. Bu
Buna qalada deyirlər ki, haradasan burada. Aa, qolumuzu uzadınız belə göstərməyi pisləsinlər. Birdən görürlər. Ha, baxıb belə yaxşıdır. Onu da göstərmir. İki dəqiqə oldu. Bu adam bizi tapa bilməz məncə deyirəm. Gözləyirik. Bu arada canınız başınız necədir? Özünüz necəsiz? Tətiliniz necə keçirdiniz? Bir az çox danışdı mənə. Yəni internet saat yetmir də indi burada oyun edə bilədim. Adam gözləyir ki, o xatı qorxdum ha. Yerimizi bilmirlər ya, biz buradayıq. Gördü bizi. Tutdu da. Tutdu. Bax, ay, aşağı düşdüm də, amma yaxşı gizləndik də. Baxın, yəni taktikası budur. Ucuzluq belə pul vermədi, oğaş. Sonra oyun qutardı, 100 qəpik verdi, vay amıq. Pula bax da, mənə də bir dəfə 100 qəpik vermişdi. Nədir bu? Ha, baxın, bu qar versiyonu zatdı, yarışdırsınlar, yarışdırmasınlar. Bunlar da səsdir, mən gecə modunda oynayıram, bir də qar yaxması istəyir. Qar yaxır, jingle bells, jingle bells, jingle jingle bells. Ah, bu ey, Allah şey, dik. Burada sözü sayın, gəyirdim. Həqiqətən də üzüldü sən başdı. Ay, bilə, gördü bizi. Oh, qaşa bax. Qaç. Adam ziyər. Düş aşağı qaş. Gək da. Saf ardı olur. Belə bıy. Nə yaxşı oldu qaş. Şibə bulan o qaş. Oya, oxumuz dəydi. Ay, onunup getdim. Öz tuzağıma yakalandım, Allah haqqı. Ayda, bulundu, getdi, bulmuşdum azıq. Öldüm dostlar, savaş qutağında gələcəm. Dostlar, yax, burada savaşırlar, bunun canı azdır. Deyə, gedirlər. Oy, indi fantazi yaşayacaqlar da siz təbaa tutdunuz. Saçılarımdan tut öncə məni yerlərdə. Bunu canınız da çözəcək. Gecə bə deyəcək, bu bədə! O da vuracaq ona. Bir də gəlir. Dın-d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 ın. O bir də deyə lappadan yıxıla da. Ha, tıqıltılarını gəlir. Pox yəsi. Ya, bir də yaşıldı ye. Tutuldum. Vur bədə! Getdi. Sırada bu. Hoppa, get. Ölü qalıb, həfsirdə utmuşam, bir yaxşı. Qəşək küfürlər edir, kəs. Deyim. Dostlar, savaşı qutarı bıraksan burada. Kişilər var. Türk var mı? Deyəcəm sana bana ne? Yenə taktikamızı dəmiyirik. Oh.
Все. Şimdi burada diye bak göre çim geldi. Çim tapacak. Heyecanlıdır. Kımışmayın tapalla. Bu bölümde öz tuzağımıza da düştü. Hem de çakallar da var. Vuracağız, kıracağız, patlayacağız. Sonuç. Hiçbir şey. Siz de deyirsiniz Skywars'la ox da bulmaq yaxşıdır yoxsa qılıncın ha. Yəni indi Minecraft orada. Məncə həqiqətən ox da. Amma Minecraft elə bu vursan biu gedir aşağı. Amma burada elə deyil. Burada sadəcə can alır. Pis yox. Necə taktik. 3 nəfər qalır. Yəni hamımız. Məndən başqa 2 nəfər pis yox. Bunlar tam olmasınlar. Danışsam yerimi bilinəcək, danışmıram ona görə. Dedi, qolumuza baxın. Qəşəm gülür. Vego, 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 vego. Buna qoza... İki nəfər qaldıq. Dın, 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 dın. Görək nə olacaq. Səslər gəl. Qaçalım yuxarıda belə tık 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 tık. Bilmirəm ya da neyini yedəm. Onlar hamısı savaşır mənədə, mənədə heç nə olmuyor. Mən Türk var mı yazmışdım ya? No. Kimsə yazılmıyor. Bir yaxda çərdə vurdular Türklər. Neyse biz 8 tane deyəmək. Gör vəziyyət nə olacaq. Elə gizlənmişik ki, o adam bilmək bizi burada. Bak, ol da bətmə. Bismillah, qoxdum dostlar, çox qoxdum. Sən ol dostlar, qoxdum, əgəsik öldüm. Belə oldu. Oh, no, dear no. 120 pulumuz var, nə yiyə bilərik? Əşyə ala bilərik, gedə əşyələr biz alaq. 21. Yoxa çox çox coin istəyir bunları, nə danışırsın? Ben birinci blokla bax. Vsyo, blokumuz 200-ə bu. Ayda vedra baş gedi oradadır. Ay təkli illə. Olmadı faka. Lan. Ha, billəm ana. Oğlan gəlsin bura. O da trolləyəcəm. Gəl də gəl qardaşım. Gəl. Aha, gəlir. Gəl bax. Meydan oxuyorum, gəl. Öldü dostlar burada da. Ürəyimizdə nonsuz ox dəymişdi. Taktikamız iş tutmadı. Təkləndi idi. Beş beş. Neyse biz de cəmaatı kəsək. Baxaq. O bizi öldürən çulman. Əsə də haqqı ilə öldürdü. Yine Skywars. Niyə söylüyorum. Üzülürsən. Bu nə lan? Bu nə parda? Ey, almoğu yaxşıdır. O Gucci.
მაგინ გაცხალა. აჰა. დავაშ პასუხი. სალამა. ბოლოს მაგჩი. შენიდან ბის შემიძლია. შეჭიემ სიზი. ტესტერი მოდო. Oye, super táctica. Buna hatı çizecek. Oyun başlasın. Oye. Egmeniye daha bir zərbə. Egmen öldü. Egmeni kaçır. Koreyana oxşuydu. Azərbaycanlı. Ha, uçsun Azərbaycanlı. Şəhət nə var? Şəhət ölüb. Orada qutalmaz da oyunu. Onu dedim ki, bizə basarı gəlir. Yəni, bu təzdən almayacaq. Görəyim. O yox. İnşallah təzdən almağa. Davay da paşta. Adamın da mən öldürüb. Yox, öldürməyib. Uff, öldüyü dostlar. Lənət olsun, oyun qutası mən gəldim. Dostlar, bu videodan da bu qədər dostlar, da oynamıram. Video xoşunuza gəldiysə videoya like atırsınız, xoşunuza gəlmədiysə dislike atırsınız, da hoş edir. Şəhərlərə də özünüz nə istəsəniz yazarsınız, öz fikirlərinizi yazarsınız. Bu yaxşı taktikaydı, mənim üçün yaxşı idi, sizin üçün də bir sınayarsınız. Məncə yaxşı idi, bilmirəm video çəkildim deyə belə oldu. Amma şey oldu. Onunla mən həmişə eləyirdim, valla. Videodan da sonra oynayacağım ben bunu. Ondan sonra da belə. Görəydi, indi siz də yoxlayarsınız indi Roblox. Söyledi, mən belədir mənim taktikam. Amma savaş bax da yaxşıdır. Onu da deyim. Yaxşı gəl taktikan olar. Bir də yaxşı silahlarım. Məsəl üçün mənim heç nəyim yox idi. Ona görə. Bu videodan bu qədər dostlar. Videoya like atıb, abunə olmağı unutmayın. Tabağımını da istəyirsinizsə şəhərlərə yazarsınız. Sağ olun, bay bay. Bu vedra başdı, mənə bezdirdi.